Dördüncüdən bu sənət var. Alqı satqı aktı. 2 milyon 400 min manat 2004-cü ildə ödənilib. Hal-hazırda bu torpağı tərəfindən almışıq. Ödəniş bələdiyyə tikinti üçün qərar verib. Bələdiyyə qərarı, tikinti icazə verib. Bu isə torpağın cizgisi. Görürsünüz, aydın görsənir, Xocasən yolunda bu istiqamətdə. Biz bu torpağın özəlləşdirməsi üçün əmlak komitəsində etdik. Əmlak komitəsində bizə bu ərazilərin SOKAR-ın ərazisi olduğu üçün tutub almağımızı bildirdilər. Biz isə SOKAR-a müraciət etdikdən sonra SOKAR koordinatları göstərdi, yerin cizgisini çəkdi və şəkili ilə bir göstərdi. Bu Xocasən metropol cizgisi, bu isə yolun kənarında 6 sot torpaq cizgisi bizə təqdim etdi ki, bu cizgidə bu torpağın özəlləşdirməsinə imkan verir. Hal-hazırda da özəlləşdirmə prosesi davam edir. Dekabr ayı ərzində gəldilər. Yo, bir dəqiqə özür istəyirəm. Orada nə dedi? Konkret olaraq SOKAR nə dedi? Yəni SOKAR bizim icazə verdi, göstərir. Hə, onlara aidiyyatı yoxdur. Bununla əlaqədar bildiririk ki, verilən koordinatlar daxilində olan bu cizgilərin 0.6 hektar torpaq sahəsinin müraciəsində göstərilən məqsədlər üçün ayrılmasına SOKAR etiraz etmir. Vitse prezident Mikail İsmailov. Əlavə olaraq cizgisi. İndi tələbimiz nədir? Dekabr ayı ərzində gəldilər bizim burada 3 tikilimizi qeyri-qanuni olaraq heç bir məhkəmə qərarı təqdim etmədən. Heç bir məhkəmə qərarı təqdim etmədən vurub dağıtdılar. Polislər fiziki güc tətbiq etdi. Metropolitenin işçiləri, mühafizə dəstələri, qoçu dəstələri gəlib bizi burada bizim 2 tikilimiz qaldı. Torpaq ərazisi buradır. Hansı ki metropolitenin qabor tüfə ərazisi 11 metr qorunma zolağı saxlanılaraq bu istiqamətdə bu da işçilərin oturması üçün obyektdir. Yəni birinci hissədə sağ olduğuna görə dağıtdılar. Kim dağıtdı buranı? İcra hakimiyyətindən İlqar İcra hakimiyyətinin müavini, metropolitenin departament rəisi Avtandil müəllim və metropolitenin müəllim. 40-cı bölmənin polis işçiləri Sercant Heyyət bir imkan vermədilər ki, əmlaklarımız olsun. Bu cəhətdə bu hissəsini dağıtdılar. Sol tərəfdə 2 otağımızı dağıtdılar. Yine həmin şəxslər. Sonda 28.02.2020-ci il tarixində nəfər maşın təmir edən İsrafil Babayev sürücü polis işçiləri, metropoliten və icra hakimiyyətinin həmin saydığım şəxslər daxil oldular haradasa 40 nəfər, 50 nəfər. Məni polislər məcbur maşını elə bir şərait yaradırdılar ki, mən onlara fiziki kimi bir vəziyyət yaratsınlar. Mən isə əlimi cibimə qoyub, mən sizə toxunmuram, dağıdırsa dağıdın dedim. Yenə itələdiysə axır minib qapını içəridən bağlamışam. Gəlib pəncərəni döyüb, düş aşağı, pəncərədən məktubu təqdim edirəm ona. Və sənədləri təqdim edən zaman yenə də təqdim etmədim, maşında qaldım, dağıtdılar, getdim. Da bunun çıxarmasına imkan vermədilər. Avadanlıqlarımız 12-13 min manatlıq. Bu öz başdalığa metropoliteninden Avtandil müəllim göstəriş verir ki, dağıdın. Var müəllimimiz bir sahibkar da var, Mürşüd müəllim. Bizi apardılar Binəqədinin Xocasən çağırdı otağa ki, bəs mən söz deyə bilmirəm, məni işdən çıxardacaqlar. Avtandil müəllim artıq mənə başçıya yuxarı vəzifələr göstəriş verir ki, İlqar müəllim bunlara təzyiq göstərə bilmir. Mən artıq məcburam sizin üzərinizə getməyə. Sizə təzyiq göstərməyə məcburam. Biz bildirik ki, çıxmıyor. Əmlaklarımız qaldı içərisində. 10 milyon 2 minlik sənədlərimiz qaldı. Heç bir imkan vermədilər götürməyə. İndi sizə görürsünüz, metropoliten burada divarlarını çəkirlər bu torpaq sahəsindən 3 metr o tərəfə. Və
Bax sahəsi və tikinti işləri görən zaman tikinti qaydalarında var ki, həmin ərazi aqrojeniya alınsın təhlükəsizlik baxımından və o içəridə işlərini görür. Aqrojeniya almışlar, bu düz aşağı görsənir. Aqrojeniya sökməyə ki, bura bizim ərazimizdir. O birisi tərəfdən öz aqrojeniyaları çəkməyə. Hətta mənim var, disklərim var, ehtiyat hissələrim. Onu da buldozerlə sıxıb bəri içəri gətirmək istəyirlər. Mənə deyirlər, bunu çölə çıxaq, apıraq, yoxsa içəri torpağa qataq. Bir kinayə vermək formasında. Dağıldı, buranı dağıdırlar. O butqanın içərisində gəlir, gəlib onu dəzəcəyik. Burada maşınlarımızı biz təmir etmək. Neçə ildir özümüzə iş qurmuşuq. Burada 20 işçilərdir bunlar hamısı. Görürsünüz, dayanıqlar. Hamısı işçilərdir, çöldə qalıblar. Nə qədər insan işləyirdi burada? Bu insanlardan danışanda o qədər işimizin danışdı, deyil, sözünüzü deyil. Niyə qalmışam burada, işə də çıxarmıram. Beş baş ailəyə baxıram. İşləyirdiniz siz? Bəli, bəli. Hamınız burada işləyirsiniz? Bəli, qardaş, hamımız burada gəlirik 5 manat çörək pulu uşağımıza, çörək pulu qazanmağa, gəlib bizim başımıza boynat. Bizi həbs eləməyə, cənab prezident, mən media vasitəsində sizə çatdırıram. Mənim 3 aydır ki, burada çəkdiyim əziyyətlər, heç bir qurum baxmır. Mən 22 tarixində 102 qiymətdə də zəng vurdum. 102 qiymətdə zəng vuran zaman, 102 qiymətdə zəng vuran zaman, mənim heç şikayətimə baxmadılar, söz də demədilər. 102 xidməti gəlib heç burada maraqlanmadı. Kimə müraciətimiz edir? Bizim müraciətimiz ancaq sizədir. Şikayətimizə baxaq. Çıxmaz orqanlarda hansı ki harınlanmış məmurların qoçu dəstəyi bura edirlər, həbs etmənə hədələyirlər, öldürmənə hədələyirlər. Daha bu hədələrdən biz artıq doyuruqda qəsd edirik. Prezident aparatının qarşısında insanların tendensiyasına çevrilir. Məmurların, polislərin özbaşınalığından gəlib sizin qarşınızda prezident aparatının qarşısında aksiya etməyə çalışırlar. Bu bizə yox, sahibkarlara yox. Cənab prezident, sizədir bu baskı. Bu ölkənin iqtisadi vəziyyətini yüksəldilməsinədir bu baskı. Bu ölkədə hərc-mərcliyin araxənin yaradılmasınadır bu baskı. Xahiş edirəm, bura ölçü götürəsin. Vəziyyətdə qalıblar. Bundan sonra mənim həyatım təhlükəsindədir. Artıq məni göz tətbiq etməyədir. Valla həbs etməyə məsələdir. Xahiş edirəm, köməyini göstərək. Mənim köməyim bir sizdən. Və heç olmasa büyük mühafizə orqanlarından, icra hakimiyyətindən gəlsinlər, burada araşdırsınlar. Mənim sənədlərim varsa, bu videoları daha çox paylaşın. Və ya başqa yerdən qorbaq versinlər. Və ya sənədlərim varsa, mənim sənədlərim onlar niyə uçururlar? Bir tədbir görsünlər, bunu haqqda araşdırma aparsınlar. O sənədləri neçənci ildə almışdır? 2004-cü ildə almışıq. Hansı ki, 2007-ci ilə qədər bələdiyyə torpaqların satmasına və tikinti üçün qərar vermə səlahiyyəti var idi. 2007-dən sonra onların səlahiyyəti dayandırıldı. Və o tikintini çoxdan var. Bu tikintinin dağıdılmasına, bu tikintinin bu vəziyyətə qoymasına kim səlahiyyət verib? Hansı məhkəmə qərarı var? Yaxşı, mən bu sənədi təqdim edirəm. Bu sənədi təqdim edirəmsə, iddia ərizəsi də var. Məhkəmə iddia ərizəsi vermişik. Bugün artıq bura məhkəmədədir ki, məhkəmə artıq burada toxunulmazlıq statusu yaratsın. Əgər mən bu sənədi təqdim etmişəmsə, varımsa, burada iddiası olan və ya buranı dağıdan hansı sənədlə, hansı məhkəmə qərarı ilə, hansı dövlət layihəsinə ayrılmış torpaq sahəsi kimi bir təqdim etsinlər sənəd ki, bura dövlət layihəsinə düşüb. Əgər dövlət layihəsinə düşübsə, heç mən təzminat da işləmərəm. Çıxıb gedərəm, qoy dövlətimiz inkişaf eləsin. Hüquqlarınız təmin edilməsə, hansı addımlar atacaqsınız? Hüquqlarım təmin edilməsə, mən şəxsən gedib artıq özümü öldürəcəm prezident aparatı qarşısında. Ona görə ki, mən evimi satmışam, 2 maşın almışam. Bankda bu dəqiqə kredit ödəyirəm. Artıq mənim iş qabiliyyətim düşüb, işləyə bilmirəm. Sürücülər gələ baxırlar, dağılır. İşçilər artıq həvəsdən düşürlər, işləmirlər. Sürücülər, işçilər çıxıb gedirlər. Özüm işlər görmək əvəzinə kənarda gəlib burada artıq əlavə problemlərlə üzləşirəm, əlləşirəm, vaxtım itirəm. Çəkirəm, işləyə bilmirəm. Sizcə niyə daha hazırda? Bəli. Polis əməkdaşları yığırlar ki, burada.
Siz olmasaydınız, media olmasaydı burada, mən onların burada zabor çəkməsinə hansısa maneçilik göstərsəm, onlar mənə həbs edirlər. Götürə aparacaqlar ki, burada metropolitenə və ya buradakı işçi qrupuna hansısa bir maneçilik eləyir. Mən artıq sübut etmək üçün çəkiliş aparmağa bizim vətəndaşların, işçilərin, yanımızda özümün, mənim mobilimdə imkan vermirlər. Telefonları əlimizdən alıb silirlər. Ona görə media qarşısında çıxış etmək istəyirəm ki, biləsiniz. Burada yani xüsusi bir nə aksiya var, nə vətəndaşların digər yəni ictimai sahi pozuzaq bir hadisələr var. Sadəcə işçilər yığışıb ikinci etirazını bildirir. Əvvəlcədən gəlib yığılıblar, hətta siz yoxdunuz, 200 nəfər olanlar. Görünür xəbər gedib. Halbuki polisin də bir vəzifəsi odur ki, necə ki dövlət orqanlarının tərəfindədir. Onların belə deyim də çalışır ki, mənafeyini güc strukturu kimi təmin eləsin. İcra hakimiyyətidir, məhkəmədir və s. Metropolitendir. Həmçinin eyni qaydada vətəndaşı da müdafiə eləməlidir, düzdürmü? Yəni sahibkarı vətəndaşı müdafiə eləməlidir, amma çox təəssüf ki, biz hal-hazırda o mənzərəni görmürük. Yəni gördüyünüz kimi bir neçə postpatrul əməkdaşı tökülüb gəlib, halbuki burada xüsusi bir hal yoxdur ki, deyim ki, nəsə bir ictimai sahiş pozuldu, yəni fərqli bir şey oldu. İndi məhkəmə qərarımız Binəqədi rayon məhkəməsinə müraciət edir. Heç bir halda istər qanuni, istər qanunsuz obyekt olsun, hər hansı bir əmlak olsun, onu icra hakimiyyətinin səlahiyyəti yoxdur ki, gəlib dağıtsın. Yəni, amma bunlar gördüyünüz kimi də özünüz səkdiniz və sahibkar özü də ətrafına məlumat verdi ki, gəlib heç bir məhkəmə qərarı hökmü olmadan, yəni əgər buranın sənədləşməsi rəsmi dövlət orqanındadırsa, əmlak məsələləri dövlət komitəsindədirsə, Sokarın ərazisi kimi Sokarda müsbət rəy alınıbsa, sən hansı səlahiyyətlə gəlib oranı dağıdırsın, düzdürmü? Sən məhkəməyə müraciət edilməlisin. Məhkəmə qaydasında məhkəmə işə baxmalıdır ki, bura həqiqətən bir mübahisəli ərazidir və dağıdılmalıdır. Ondan sonra məhkəmənin rəsmi qüvvəyə minmiş hökmü və yaxud da qərarı olsa, o qərarla gəlib qərarın vasitəsindən dağıdırlar. Amma çox təəssüf ki, gördüyünüz polis əməkdaşları, dünən və ondan əvvəlki illərdə bu əmlak dağıdılanda gəlib eyni vəziyyəti göstərməlidir. Yəni, əslində, indi ki gəlib qanunsuz əməlləri götürməliyidir, qanunsuz. Onda gəlib onları da qoymazdınız, düzdür mü? Yəni, icra hakimiyyəti metropolitenin məhkəmə qərarı olmadan gəlib əmlakı dağıtmağına əngəl olardınız. Və onların, belə çıxır ki, burada müəyyən bir qərəz var və tərəf keçdik var. Bizim etirazımız bunun sadəcə. Başqa əlavəmiz yoxdur ki? Əlavəm odur ki, mənim həyatım təhlükə altındadır bundan sonra bilirəm ki. Yenə bu işçilər də qalıb küçələrdə. İşçilər budur qalıb küçələrdə danışsın. Neçə ailə həmin? 20 ailə qazandı. Bax, qaraqın mexanik yox, danışdı. 5 nəfər işləyir. 5 nəfər işləyir. Ay yarım işsizdir. Banca hamımızın borcumuz var, kreditimiz var, ev titirdik. Bax, şoförlərdə qalıblar küçələrdə. Hamımız qalmışdı işsizdir. İşlər. Remont eləməyə yerimiz yox. Sağ olsun, dolandırır. İşçiyi dolandırır. Hal-hazırda ekskvator qalandaz qalırlar, biz də öldürürük. Otaqda adam vardı, hələ oraya Qorxulub, işçilərimizdə hamı polislərimiz işə gəlmirlər. Ümumiyyətlə sizə qədər maddi ziyan deyil. Tikintimə 30-35 min ziyan deyil. 10-12 min manatlıqda təxmin... Heç bir imkan vermədilər ki, oradan siz özünüzə bir bahsələ verirsiniz. 2 dəqiqə ərzində bu motoru hələ mən qışqırıram ki, xahiş edirəm, dağıtmayın. Elə qaçışdırırlar, elə bil ki, xəşil qaçışdırırlar ekskvatorlar. Sizin şəxsi əmlakınız əlinizdən alınıb, torpaq sahəsi. Artıq aqrajdənəni göstərdim sizə, çəkib bu tərəfdən bağlayıb, aqrajdənəni içərisində saxlamaq istəyirlər, alırlar artıq. Torpağımızı da əmlakımız... Gördüyünüz kimi hal sahibkarın obyekti, ona aid olan bütün əşyalar sökülünün altında qalıb. Heç bir şey demədən gəlib söküblər başına, yerini də əvvəlir, maşınların tex pasportları belə o içərdə qalıb, sökülünün altında. İndi ölkə başçısından sadəcə onu edilir. Bu
öldüm bu vatan öldüm. Rəhbər heyətindən bir nəfər media qarşısında bizi ilə söhbət etsinlər, bizə bildirsinlər bunun səbəbi nədir. Biz onu gözləyirik. İcra hakimiyyəti müavinini və metropolitenin işçilərinə ki, bizim torpaqlarını niyə alırlar? Bizim tələbimiz odur. Tələbimizi yerinə yetirincə gözləyirik burada. Heç bir yerə getmirik. Bura hamı. Qədir rayon ərazisi. Torpaqların alınması heç bir təkliflər ilə irəli sürməyibsiniz. Yəni birbaşa gəlib atılırlar. Siz burada olmayacaqsınız. Avtomobil müəllim deyir ki, siz burada olmayacaqsınız. Bu kimdir o? Metropolitenin departament rəhbəri. Halbuki heç bir sənədlərlə heç bir təzminat da vermək. Birbaşa çıxın gedin deyir. Heç bir sonda bura çəkilən xərc o işçilərə gedən maaş olar. Bura balota qalmışlıq bir ərazi idi. 100 minlə çox iki mürşid demək 200 minlə çox rəq xərc çəkib bu ərazini doldurmuşuq. Vəziyyətə gətirmişik. Onların neçə burada əməyi ərazilərdə. 2004-cü ildən burada əməyimiz var bizim. Neçə dəfə mübahisə də düşdü. Yəni onların əməkdaşları gəldi metropolitenə. Müəllim bayaqsı bütün sənədləri təqdim eləndi. O sənədlər eyni ilə hüquq şinası gəlib, vəkil gəlib. Hər olub. Buna baxmayaraq gördüyünüz kimi güc strukturlarının vasitəsilə və zor tətbiq edilir. Yəni, bunun başqa adı yox. Çünki bu qədər kiçi var. Ortaq bir məhkəmə qərarı yəni, məhkəmənin qərarı başqa bir şəxs qərarından olan əmlakını daxil edilməz. Qanun buna heç bir əsas verir. Bu gəlib eləyirlər. Eləmək istəyəndə də göz strukturlarından istifadə edilir. Avtomobili və belli sayda polis əməkdaşları var. Mülki geyimli polislər də təkliş edir. Bir sözlə vətəndaşlara aid olan torpaqlar zorla əllərindən aldı. Metropolitenin departamentin rəhbəri belə deyir. Dostlar, hər hansı bir insident yaranarsa, təkrar mən burada bizim iştaş Rövşən bəy oldu, sağ olun. Bir sonraki canlı yayımda görüşmək ümidi, sağ olun.